Əziz dostlar, əziz Füzulilər, səmimiyyətlə salamlayıram. Füzuliyə xoş gəlmişsiniz deyirəm. Azad edilmiş torpaqlarda bugün Füzulinin işğaldan azad olunmasının birinci il dönümünü biz qeyd edirik. Düz bir il bundan əvvəl Şanlı Azərbaycan ordusu Füzuli şəhərini və bir neçə kəndi işğalçılardan azad edib, Azərbaycan bayrağı qaldırılıb və beləliklə uzun fasilədən sonra Azərbaycan dövləti bu ərazilərdə öz suverenliyini təmin etdi. Bu tarixi hadisədir. Əminəm 17 oktyabr günü Azərbaycan xalqının çox əsirlik tarixində xüsusi yer tutacaq. Çünki məhz 17 oktyabrda Füzuli bizim böyük şəhərimiz işğalçılardan azad edildi. İkinci Qarabağ müharibəsində şəhid olmuş bütün şəhidlərimizə Allahdan bir daha rəhmət diləyirəm. Onların fədakarlığı, qəhrəmanlığı sayəsində biz tarixi ədaləti bərpa etdik. Və Azərbaycan Silahlı Qüvvələri 44 günlük müharibə zamanı əsl vətənpərvərlik və qəhrəmanlıq göstərmişdir. Düşmənin canlı qüvvəsini, texnikasını məhv edərək tarixi ədaləti bərpa etdi. Azərbaycan ordusu və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Füzulinin azad olunmasının çox böyük əhəmiyyəti var idi müharibə zamanı, çünki böyük yaşayış məntəqəsi idi və Cəbrayıl Hadruddan sonra üçüncü böyük yaşayış məntəqəsi işğalçılardan azad edildi. Füzuli uğrunda çox şiddətli döyüşlər gedirdi. Bir neçə gün ərzində şəhərin ətrafında çox ciddi əməliyyatlar aparılırdı. Düşmən müqavimət göstərirdi, amma buna baxmayaraq Azərbaycan Silahlı Qüvvələri öz tarixi missiyasını yerinə yetirdi. Və Füzulinin azad olunması xəbərini Azərbaycan xalqına mən çatdıranda artıq Azərbaycan xalqı və hesab edirəm ki, bütün dünya gördü ki, biz sona qədər öz şərəfli missiyamızı yerinə yetirəcəyik. Heç bir qüvvə bizi dayandıra bilməz. Füzuli şəhərinin azad olunmasının əhəmiyyəti eyni zamanda bu şəhərin strateji yerləşməsi ilə bağlıdır. Füzuli nəzarətimizə keçəndən sonra artıq Şuşa istiqamətinə getmək üçün daha geniş imkanlar açıldı. Bir də demək istəyirəm ki, burada Ermənistan tərəfi çox güclü istehkamlar qurmuşdu. Bir neçə xətt istehkamdan ibarət müdafiə xətti qurulmuşdu. 30 il ərzində düşmən burada möhkəmlənirdi və bu istehkamları yarmaq, keçmək xalqımızın bir daha böyük qəhrəmanlığını, fədakarlığını göstərmişdir. Və ədəbi olaraq bunu görərək düşmənin gözü qorxdu və gördülər ki, bizim əskər zabitlərimiz ölümə getməyə hazırdır. Doğma torpaqları azad etmək üçün ölümə getməyə hazırdır. Və bu istehkamları canı qanı baxasına keçmiş qəhrəman əskər zabitlərimiz düşmənə Azərbaycan xalqının böyüklüyünü bir də göstərdi və təsadüfü deyil ki, Füzuli azad olunandan sonra Ermənistan ordusunda fərarilik halları daha geniş vüsət aldı. Düşmən gördü ki, bizim qabağımızda dura bilməyəcək. Düşmən gördü ki, artıq bizim önümüz açıldı və digər şəhər və rayonlarımızın azad edilməsi məsələsi qaçılmazdır. Füzuli şəhərinin azad edilməsi bizə əlavə mənəvi güc verdi və böyük əzmkarlıq göstərərək bundan sonra Azərbaycan Silahlı Qüvvələri öz xilaskarlıq missiyasını
uğurla devam ettirdi. Füzuli azad olunandan 3 gün sonra Zengilan şehri azad edildi. Ondan 5 gün sonra Qubadlı, ondan sonra biz Laçın dəhlizinə çıxdıq və beləliklə müharibənin taliyi heç kəs üçün sir deyildi. Biz öz torpaqlarımızı azad etməliydik. Bu məsələ ilə bağlı işğal dövründə dəfələrlə mən Azərbaycan xalqına müraciət edərək və keçmiş köçkünlərlə görüşlər əsnasında deyirdim ki, nəyin bahasına olursa olsun torpaqlarımızı azad etməliyik. Onu da deyirdim ki, əgər lazım olsa biz güc tətbiq etməklə öz torpağımızı geri qaytaracağıq. Belə də oldu. Bütün təzyiqlərə, bütün bəyanatlara baxmayaraq, həm işğal dövründə, həm müharibə dövründə, bütün təzyiqlərə baxmayaraq bizim qabağımızda heç bir qüvvə dayana bilmədi. Ermənistan ordusunu biz darmadağın etdik, erməni mifologiyasına son qoyduq, dırnaq arası yenilməz Ermənistan ordusu nə qadirdir, bütün dünyaya sübut etdik və bütün dünyaya xalqımızın böyüklüyünü nümayiş etdirdik. Və çox əsirlik Azərbaycan tarixində bu şanlı qələbə əbədi yaşayacaqdır. Onu da deməliyəm ki, bizim uğurlu əməliyyatlarımız məhz Füzuli rayonundan başlamışdır. Müharibənin ilk günündə 27 sentyabr tarixində Füzulinin Qaraxanbəyli, Gərbənd, Kənd Horadis və Yuxarı Əbdürrəhmanlı kəndləri və Cəbrayıl rayonunun Böyük Mərcanlı və Nüzgər kəndləri azad edildi. Yəni biz öz zəfər missiyamızı məhz Füzuli rayonundan başlamışıq. Və bugün Füzulidə olarkən hər kəs erməni vəhşiliyinin təzahürlərini görür, çünki Füzuli ən çox dağıntılara məruz qalmış rayondur. Bir dənə salamat kənd yoxdur, bir dənə də salamat bina yoxdur. Füzuli şəhəri tamamilə yerlə yeksən edilib və siz yaxşı xatırlayırsınız, Azərbaycan xalqı yaxşı xatırlayır ki, Füzuli azad olunandan sonra bir bina da tapılmadı ki, oraya biz bayrağımızı sancaq, bayrağımız hərbi hissənin həyətində dirəklə qaldırılmışdır. Və bura gələn hər bir insan erməni vəhşiliyini görür və erməni vandallığını görür və bunu artıq heç kim inkar edə bilməz. İşğal dövründə təsadüfü deyil ki, ermənilər heç kimi bura buraxmırdılar. Hətta beynəlxalq təşkilatların nümayəndələrini də buraxmırdılar. Düzdür, iki dəfə işğal dövründə Minsk qrupunun nümayəndələri fakt araşdırıcı missiya ilə gəlmişlər bu bölgələrə və müvafiq məruzələr hazırlanmışdı. Və o məruzələrdə artıq göstərilirdi ki, düşmən burada böyük vandallıq törədi. Ancaq bu dərəcədə dağıntıları heç kim təsəvvür edə bilməzdi. Bu, erməni faşizminin eybəcər üzüdür və bütün dünya bunu görür və görməlidir və artıq minlərlə insan həm Füzuli sakinləri, eyni zamanda xarici diplomatlar, siyasətçilər, jurnalistlər azad edilmiş torpaqlara gəlib öz gözləri ilə erməni vəhşiliyini görürlər. Biz Füzuli şəhərini və Füzuli rayonunun kəndlərini bərpa edəcəyik. Bu bir il ərzində bu istiqamətdə böyük işlər görülüb, bütün azad edilmiş torpaqlarda həyat bərpa ediləcək, vətəndaşlar öz doğma ocaqlarına qayıdacaqlar. Bu bir il ərzində biz çox geniş miqyaslı quruculuq işlərlə məşğul olaraq, eyni zamanda şəhər kəndlərimizin bərpası ilə də məşğul olmuşuq. Bu proses çox mürəkkəbdir, burada düzgün planlaşdırma aparılmalıdır, minalardan təmizləmə işləri aparılmalıdır. Füzuli minaların sayına görə azad edilmiş rayonlar arasında ən minalarla çirklənmiş rayondur. 100 mindən çox mina bastırılıb.
Ve bütün bu işleri biz paralel şekilde aparmalıyız. Eyni zamanda Füzuli şehrinin baş planı hazırlanırdı. Kentlerin inkişaf konsepsiyası hazırlanırdı. Ve artık birinci infrastruktur laheleri de məhz Füzuli'de başlamıştır. İşğal dövründə Füzuli rayonunun bizdə olan deməli hissəyə, ərazilərə mən dəfələrlə gəlmişdim. 12 dəfə Füzuli rayonunda olmuşdum və rayonun inkişafı ilə bağlı çox böyük işlər görüldü. Horadiz qəsəbəsinə şəhər statusu verildi və Horadiz Füzuli rayonunun qeyri-rəsmi mərkəzi müəyyən edilmişdir. Böyük sosial infrastruktur layihələri icra edildi. 24 məktəb, 2 xəstəxana, Olimpiya idman kompleksi, gənclər mərkəzi, tarix diyarşünaslıq muzeyi, muğam mərkəzi infrastrukturla bağlı çox böyük işlər görülmüşdür. Fərdi evlərin bərpası işləri görülmüşdür. Yani Füzuli rayonunun inkişafı ilə bağlı çox geniş miqyaslı işlər aparılırdı və hər zaman 12 dəfə qeyd etdiyim kimi Füzuli'də köçkünlərlə görüşərək onlara deyirdim ki, Füzuli şəhəri və rayonun qalan hissəsi azad olunandan sonra biz daha yaxşı evlər tikəcəyik, daha gözəl şərait yaradacağıq və siz qayıdacaqsınız. Və bugün artıq bunu hər kəs görə bilir. Çünki Füzuli rayonunda artıq icra edilən layihələr bizim həm niyyətimizi, həm potensialımızı göstərir. Cəmi 8 ay ərzində Füzuli Beynəlxalq Havalimanı inşa edilib və bugün artıq hazır havalimanı ilə tanış olarkən bir də mən gördüm ki, bəlkə dünya praktikasında, dünya tarixində bu qısa müddət ərzində minalanmış ərazidə beynəlxalq hava limanları tikilməmişdir. Füzulidən biz Şuşaya elektrik xətləri çəkdik. Çünki Şuşa azad olunandan sonra mənfur düşmən bütün elektrik xətlərini kəsib, hətta su xəttini də partlatmışdır və Şuşa işıqsız qalmışdır. Özdə qış aylarında ona görə çətin şəraitdə Füzulidən Şuşaya elektrik xətləri çəkildi. Füzulidə yarım stansiya açıldı və ikinci yarım stansiyanın təməli bugün qoyulmuşdur. Yollarla bağlı indi siz gəldiniz, yeni yoldan istifadə etdiniz, görürsünüz. Qısa müddət ərzində bu yolları biz çəkdik. Hətta Şuşaya qədər Zəfər yolunu biz çəkdik və indi Füzuli Şuşa magistral yolunun çəkilişi gedir. Füzuli Hadrut, Füzuli Cəbrayıl, Füzuli Ağdam yollarında indi işlər gedir. Füzuli Ağdam yeni yol istiqaməti bugün onun təməli qoyuldu. Eyni zamanda Füzuli Beynəlxalq Havalimanından Ağdama gedən qonaqlar, vətəndaşlar istifadə edə bilərlər. Yəni Füzuli Beynəlxalq Havalimanı Qarabağın hava qapısıdır. Və bütün bu işləri görərək biz bir məqsədi güdürdük ki, tezliklə keçmiş köçkünləri öz doğma torpaqlarına qaytaraq. Və bugün təməl daşın qoyulması mərasimlərində iştirak edərkən artıq biz bu günü də böyük dərəcədə yaxınlaşdırmışıq. Bugün Dövlət Yarlı kəndinin inkişaf konsepsiyası təsdiq edildi, təməli qoyuldu və ağıllı kənd konsepsiyası əsasında Dövlət Yarlı kəndində böyük yaşayış məntəqəsi yaradılacaq. 5 kəndi birləşdirən bu layihə, ümid edirəm ki, gələninin sonuna qədər keçmiş köçkünlərin sərəncamına veriləcək. Birinci mərhələdə 450 evin tikintisi nəzərdə tutulur, ondan sonra əlavə 300 evin tikintisi nəzərdə tutulur və bu Füzuli rayonunda birinci yaradılacaq yaşayış mərkəzi olacaqdır. Və bugün Füzuli şəhərinin baş planı təqdim ediləcək. Artıq mənə bu baş plan təqdim edildi. Bugün bərabər
bu plana baxarıq. Bu plan üzərində uzun aylar ərzində bizim mütəxəssislərimiz işləyib və bugün biz hamımız bir də bu layihə ilə tanış olarıq. Zəfər Muzeyi, İşğal Muzeyinin təməli qoyulacaq. Yəni Füzuliyə həyat qayıdacaq və əminəm ki, maksimum qısa müddət ərzində Füzuli şəhəri də, rayonun kəndləri də çiçəklənəcək. Biz azad edilmiş ərazilərdə ən müasir texnologiyaları tətbiq edirik. Bu artıq reallıqdır. Bunu mən müharibə başa çatandan dərhal sonra bəyan etmişdim və bunu bugün hər kəs görə bilir. Bax, Zəngilanda birinci kəndin inşası başa çatmaq üzrədir. Ağdam şəhərinin baş planı təsdiqləndi, işlərə start verildi. Cəbrayılın baş planı təsdiqləndi. İndi göstəriş verildi və vəsait ayrıldı digər şəhərlərimizin Zəngilan, Qubadlı, Kəlbəcər və Laçının baş planları hazırlanır. Bütün bu işləri biz görəcəyik və bildiyiniz kimi heç kimdən asılı olmayaraq öz vəsaitimiz hesabına heç kimə müraciət etmədən, heç bir kredit götürmədən biz bu işləri görəcəyik. Və bu işləri görmək üçün əlbəttə ki, biz uzun illər işləmişik. Uzun illər həm torpaqlarımızı azad etmək üçün ordumuzu gücləndirmişik, həm post-müxaribə dövründə quruculuq, bərpa işlərini görmək üçün şərait yaratmışıq, imkanlar yaratmışıq, texniki imkanlar, intellektual potensial, kadr potensialı və maliyyə resursları. Və bugün Azərbaycan iqtisadiyyatı pandemiya böhranından sonra dirçəlir. Artıq mənə verilən məlumata görə 9 ayın rəqəmləri müsbətdir. İqtisadiyyat təxminən 5% artıb, sənaye də artıb, qeyri-neft sənaye isə təxminən 20% artıb. Ancaq hər kəs bilməlidir ki, bütün bu bərpa işləri böyük vəsait tələb edir. Və yenə də deyirəm, Azərbaycan heç kimdən heç bir yardım, bir qəpik də yardım almayıb və almayacaq, bugünə qədər almayıbsa bundan sonra da almayacaq. Öz imkanlarımız çərçivəsində bunu edəcəyik. Və mən tam əminəm ki, bütün planlarımız maksimum qısa müddət ərzində həyatda öz əksini tapacaq. Və Qarabağ və Şərqi Zəngəzur nəyin ki, Azərbaycanın dünyanın ən gözəl yerlərindən birinə çevriləcəkdir. Sabah oktyabrın 18-i tarixi gündür. 30 il bundan əvvəl Azərbaycan öz dövlət müstəqiliyini elan etmişdir. Bildiyiniz kimi mənim təşəbbüsümlə bizim milli bayramlarımızla bağlı Azərbaycan Milli Məclisi düzəlişlər edib və mən hesab edirəm ki, bu düzəlişlər tarixi həqiqətə və tarixi ədalətə tam uyğundur. Çünki bizim üçün əsas müstəqillik bayramı 28 may günüdür. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması günüdür və biz haqlı olaraq fəxr edirik ki, müsəlman aləmində birinci Demokratik Respublika məhz Azərbaycan xalqı tərəfindən yaradılmışdır. Və biz bugün müstəqil ölkə olaraq Azərbaycan Xalq Cümhuriyyətinin varisiyik. Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. 18 oktyabr 91-ci ildə isə müstəqillik bərpa edildi və edilən düzəlişlər məhz bu uyğunsuzluğa son qoydu və bunu hər kəs bilməlidir. Onu da bildirməliyəm ki, mən hesab edirəm ki, o vaxt Azərbaycan rəhbərliyi müstəqilliyi elan edərkən çox əsassız vaxt itkisinə yol verib. Çünki müstəqillik daha əvvəl, daha tez elan oluna bilərdi. Və bunu da hər kəs bilməlidir.
və biz tarixə ədalətli yanaşmalıyıq. Biz heç bir yəni ermənilərdən fərqli olaraq mifologiya yaratmamalıyıq. Tarixi olduğu kimi bilməliyik və qiymət verməliyik. Çünki 91-ci il oktyabrında artıq bir çox keçmiş müttəfiq respublikalar öz dövlət müstəqilliyini elan etmişlər. Məndə siyahı var. Mən həm sizə, həm də Azərbaycan xalqına bu məlumatı vermək istəyirəm. Çoxları bəlkə bilmir. Birinci, keçmiş Sovet müttəfiq respublikalar arasında öz müstəqilliyini Litva elan etmişdir. 11 mart 91-ci ildə. Ondan sonra Gürcüstan 9 aprel 91-ci il, Latviya 4 may, Belarus 27 iyul, Estoniya 20 avqust, Ukrayna 24 avqust, Moldova 27 avqust, Kırgızstan 31 avqust, Özbekistan 1 sentyabr, Tacikistan 9 sentyabr, Ermənistan 21 sentyabr, Türkmenistan 27 sentyabr, Azerbaycan 18 oktyabr. Bak, bu kadar gözlemeyin sebebi neydi? Ona göre bilirsiniz, ben bu suala cevabı bilirim. Bu ritorik sualdır. Ona göre 18 oktyabr gününü büyük təmtərağla qeyd etmək, yaxud da ki, kiməsə buna görə minnətdar olmaq tamamilə yersizdi. Sovet İttifaqı dağılırdı. Rusiya Federasiyası özü dövlət süverenliyi haqqında konstitusiya aktını qəbul etmişdi bizdən qabaq. Rusiya çıxdı, Ukrayna çıxdı, bütün qalan respublikalar çıxdı. Azərbaycan rəhbərliyi nəyi gözləyirdi? Kimi gözləyirdi? Ona görə, bilirsiniz, bu tarixi bilmədən düzgün təsəvvür formalaşdırmaq çətindir və gələcəkdə düzgün addımların atılması üçün də bu vacibdir və gənc nəsil də bunu bilməlidir. Tarixi həqiqət belədir. Amma eyni zamanda bizim o ildə digər tarixi həqiqət var. O da 17 noyabr tarixidir. 17 noyabr 1990-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə o vaxt Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adı dəyişdirildi. Sovet Sosialist sözləri bu addan götürüldü. Sadəcə Naxçıvan Muxtar Respublikası adlandırıldı. Və 17-si noyabr 90-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Xalq Cümhuriyyətinin üç rəqli bayrağı Naxçıvanda rəsmi bayraq kimi qəbul edildi. Və bu tarixi videolar var. Və eyni zamanda Azərbaycan Ali Soveti qarşısında vəsatət qaldırıldı ki, oxşar addımı Azərbaycan Ali Soveti də etsin. Ancaq bunu etmədi. Əksinə, 91-ci ilin yazında Sovet İttifaqı çərçivəsində keçirilmiş referendumda Sovet İttifaqının saxlanmasına dair referendumda o vaxtki Azərbaycan rəhbərliyi xalqın iradəsinə zidd olaraq o referendum nəticələrini saxtalaşdıraraq Sovet İttifaqının saxlanmasına elə bir ki səs verdi. Ancaq Heydər Əliyev qoymadı ki Naxçıvanda bu referendum keçirilsin. Bax, indi baxın. Müstəqiliyə aparan addımlar hansılar? Müstəqiliyə aparan yollar hardan keçirdi? Ona görə 18 oktyabrla bağlı sabah mənim Azərbaycan xalqına təbrikim dərc ediləcək. Ancaq eyni zamanda mən istərdim ki, hər kəs bu tarixi bilsin və müstəqilin əsas səbəbkarlarını tanısın. Bizim müstəqilimizə gedən yol məhz 17 noyabr
90-cı ildən başlamışdır ki, bax, indi dövlət bayrağımız olan üç rəngli bayraq dövlət bayrağı kimi təsis edildi. Bugün bu tarixə toxunarkən sadəcə olaraq öz mövqeyimi, öz fikirlərimi sizinlə və Azərbaycan xalqı ilə bölüşmək istəyirdim və sabah digər tarixi gün qeyd olunacaq Xudafərin qəsəbəsinin azad olunması və 18 oktyabrda Xudafərin körpüsünə Azərbaycan silahlı qüvvələri çıxdı və Xudafərin körpüsü üzərində Azərbaycan bayrağını qaldırdı. Xudafərin körpüsü Azərbaycan xalqının milli sərvətidir. Azərbaycan xalqının istidadının sübutudur. Və biz haqlı olaraq Azərbaycan xalqına məxsus olan bu möhtəşəm memarlıq əsəri ilə fəxr edirik. Müharibə artıq tarixdə qaldı, Dağlı Qarabağ münaqişəsi də tarixdə qaldı. Biz gələcəyə baxmalıyıq və bugün biz gələcəyi yaradırıq, öz əllərimizlə yaradırıq və əminəm ki, bütün planlarımız, necə ki, bugünə qədər bütün bəyan edilən hədəflər necə təmin edilmişdirsə, növbəti dövr üçün nəzərdə tutulmuş hədəflər də təmin ediləcək. Biz bu hədəflərə çatacağıq, ölkəmizi gücləndirəcəyik, ordumuzu yenə də gücləndirəcəyik və Azərbaycan xalqının təhlükəsiz həyatını təmin edəcək. Əlbəttə ki, 30 il ərzində əziyyət içində, o cümlədən mənəvi əzab içində yaşamış köçkünləri maksimum qısa müddət ərzində öz doğma torpaqlarına qaytaracaq. Bir daha sizi təbrik edirəm, sizə yeni uğurlar, can sağlığı arzulayıram. Sağ olun. Sonra Milli Məclisin deputatı Vüqar Bayramov çıxış etdi. Möhtərəm cənab prezident, hörmətli Mehriban xanım, Füzuli sakinləri sizləri salamlayır və Füzuli sakinləri belə möhtəşəm tarixi günü onlara qismət etdiklərinə görə sizə dərin minnətdarlığını bildirir. Cənab prezident, bugün Füzuli rayonunun tarixində ən parlaq, ən qürur verici gündür. Çünki sizin də qeyd etdiyiniz kimi bir il öncə 27 illik erməni işğalına son qoyuldu. Və bütün bunlar, möhtərəm prezident, sizin heç də hər bir dövlət başçısına, siyasətçisinə qismət olmayan siyasi təmkininiz, beynəlxalq arenada böyük diplomatik nüfusunuz və təbii ki, hərb meydanında qəbul etdiyiniz cəsarətli qərarlar sayəsində mümkün oldu. Möhtərəm prezident, ümummilli liderimizin ən böyük arzusu torpaqlarımızın işğaldan azad olunması və ərazi bütövlüyümüzün bərpası idi. Və bugün Qarabağı və bizim burada sizin rəhbərliyinizlə təməl qoyulacaq Füzuli şəhərini işğaldan azad edən gənclər, milli liderimiz Heydər Əliyev məktəbinin davamçıları sizin idarəçiliyinizin yetirmələridir. Cənab prezident, siz çox haqlı olaraq tarixi məqamlara toxundunuz. Milli liderimizin yenidən hakimiyyətə qayıtması Füzulilərin taleyində həlledici rol oynadı. Məhz milli liderimizin inamı və eyni zamanda böyük qətiyyətin əsasında 1994-cü ildə Füzuli rayonunun 21 kəndi, beləcə də strateji əhəmiyyət daşıyan Horadiz qəsəbəsi işğaldan azad olundu. Daha sonra sizin də qeyd etdiyiniz kimi Horadiz qəsəbəsi şəhər statusu aldı və bugün Horadiz Azərbaycanın ən inkişaf etmiş şəhərlərindən biridir. Cənab prezident, Füzuli sakinləri hər zaman sizi prezident və Ali Baş Komandan olaraq dəstəkləyib və hər zaman sizin rəhbərliyinizlə torpaqlarımızın işğaldan azad olunacağına inanıblar. Və bugün təbii ki, biz xoşbəxtik ki, biz məğlub xalqdan qalib xalqa çevrildik. Və Füzuli sakinlər hər zaman möhtərəm prezident sizin və eyni zamanda çox hörmətli Mehriban xanımın diqqət və qayğısını hiss edir və qiymətləndirir. Və sizin də qeyd etdiyiniz kimi artıq işğaldan azad olunmuş ərazilərimiz yeni quruculuq mərhələsinə qədəm qoyur. Və bizim illərlə, həsrətlə baxdığımız və niskinliklə xatırladığımız bu ərazilər artıq yeni mərhələyə, quruculuq mərhələsinə qədəm qoyur. Cənab prezident, sizin rəhbərliyinizlə Füzuli rayonunun da bərpa və yenidən qurma mərhələsinə qədəm qoyub.
Və qeyd etdiyiniz kimi artıq Füzuli Beynəlxalq Hava Limanı inşaatı başa çatıb, yaxın vaxtlarda istifadəyə veriləcək və Füzuli Beynəlxalq Hava Limanı dünyada ən qısa müddətdə inşa edilən beynəlxalq hava limanlarından biridir. Və bütün bunlar ondan xəbər verir ki, sizin rəhbərliyinizlə çox qısa zamanda gülüş və həyat işğaldan az olmuş ərazilərimizə gələcək. Və sizin qeyd etdiyiniz kimi Qarabağ tezliklə cənnətə çevriləcək. Cənab Prezident, Cənnət Qarabağ bizimdir. Cənnət Qarabağ Azərbaycandır və Cənnət Qarabağ, Cənab Prezident, sizin və hörmətli Mehriban xanımın rəhbəri ilə bizimdir və hər zaman bizim olacaq. Təşəkkür edirəm. Daha sonra Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun nəzdində post münaqişə ərazilərinin bərpası elmi mərkəzinin rəhbəri Akif Musayev çıxış etdi. Möhtərəm Cənab Prezident, çox hörmətli Mehriban xanım, Füzuli əhalisi sizi Füzulidə salamlayır, hörmət və ehtiramını bildirir. Bugün Füzuli əhalisi sevinc içindədir. Eyni zamanda azad olunmuş Füzuli torpağı sevinc içindədir. Cənab Prezident, mən elm adamıyam. Keçən əsrin 90-cı illərində mən Sovet dönəmi Azərbaycan Respublikasının iqtisadi inkişafını təhlil etmişdim və 3 mərhələyə bölmüşdüm. 69-cu ilə qədər olan dövr, 69-83-cü illər və 83-cü ildən sonraki dövrlər və müqayisəli şəkildə Sovet Respublikalarının iqtisadi inkişafı ilə Azərbaycanın o dövrki iqtisadi inkişafını müqayisəli şəkildə təhlil edərək, nəticələri ilə bağlı bir seriya məqalələrlə çıxış etmişdim. Həmin məqalələrin adı Azərbaycan iqtisadiyyatında Heydər Əliyev fenomeni adlandırılırdı və 69-83-cü illəri əhatə edən iqtisadi inkişafı Azərbaycan iqtisadiyyatının qızıl dövrü adlandırmışdım. Bugün də sizin rəhbərliyinizlə Azərbaycan dövlətçiliyi və sizin Ali Başkomandanlığınızla Azərbaycan ordusu özünün qızıl dövrünü yaşayır. Cənab Prezident, Azərbaycan xalqının dəstəyi sizin Ali Başkomandanlığınızla müzəffər Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad elədi. Və torpaqlarımızın azad olunmasında Azərbaycan oğulları şəhid oldular. Biz o şəhidlərin ruhu qarşısında baş əyirik. Qazilərimizə Allahdan şəfa diləyirik. Cənab Prezident, sizin başçılığınızla, Ali Başkomandanlığınızla Azərbaycan ordusu zəkə müharibəsi apardı və müharibəni qələbə ilə başa çatdırdı. Bu, dünya hərb tarixində yeni bir səhifə açdı. Eyni zamanda siz informasiya müharibəsində indiyə qədər Azərbaycan xalqı üçün haqsız olaraq formalaşmış ədalətsizliyə son qoyaraq informasiya müharibəsində qələbə çaldınız. Eyni zamanda diplomatiya sahəsində qələbə çaldınız, qalib gəldiniz və erməni faşizminin havadarlarının nə dərəcədə ədalətsiz mövqe tutduğunu dünya bəyan elədiniz. Cənab Prezident, müharibədən, qələbədən bir ilə yaxın vaxt keçib və bu müddətdə burada görülən işlərin miqyası, intensivliyi, sürəti onu göstərir ki, çox yaxın vaxtlarda bu strateji hədəfə də sizin ali rəhbərliyinizlə nail olunacaq. Əhali öz doğma yurtlarına qayıdacaq. Nəhayət Qarabağ ruhu, Qarabağ mədəniyyəti Qarabağ torpağına qayıdacaqdır. Cənab Prezident, sizin tapşırığınıza əsasən repatriasiya potensialının proqnozlaşdırılması və effektiv təşkili ilə bağlı araşdırmalar aparılır və onun ilkin nəticələrinə görə bütün əhalimizin əksəriyyəti
qayıtmaq əzmindədir. Çox böyük əksəriyyəti qayıtmaq əzmindədir və bu prosesi səbirliklə gözləyirlər. Və əmin ola bilərsiniz ki, bu insanlar Qarabağda aparılan quruculuq işlərində yaxından iştirak eləyərək Azərbaycanın sosial-iqtisadi inkişafına öz töhfələrini verəcəklər. Cənab Prezident, Füzuli əhalisi həmişə dövlətçiliyin öz prezidentinin yanında olub, bundan sonra da yanında olacaq. Cənab Prezident, Füzuli əhalisi də bu quruculuq prosesində yaxından iştirak edib öz töhfəsini verməyə arzusundadılar. Bu belə də olacaq. Cənab Prezident, mən kiçik bir kətdə Qorqan kəndindən adım olmuşam və o təməz xəttində idi. O təməz xəttində ildə bir dəfə yaz vaxtı mən gəlirdim evlatlarımla, nəvələrimlə. O kəndə baxırdım, binoklinlə baxırdım və belə fikirləşirdim ki, nə vaxtsa mənə qismət olacaqmı, mən o torpağa qayıdım və o anadan olduğum kəndi görüm. Cənab Prezident, bir dəqiqə də olsun biz ümidimizi itirməmişdik. Amma bir nigarançılığım var idi mən yaşda olan insanların ki, birdən ömür vəfa verməz, eləməz ki, mən o torpaqları görüm. Cənab Prezident, çox sağ olun, sizə minnətdarıq. Azərbaycan dövlətinə, Azərbaycan xalqına, Azərbaycan ordusuna, Azərbaycan əskərinə, Azərbaycan zabitinə minnətdarıq ki, bu sevinci bizə yaşatdı. Cənab Prezident, Allah sizi qorusun. Allah sizin ailənizi qorusun. Dəmir yumruq da öz yerində. Sağ olun. Sonra Azərbaycan Milli Konservatoriyasının dosenti, xalq artisti Elçin Həşimov çıxış etdi. Möhtərəm Cənab Prezident, Müzəffər Ali Başkomandanımız və çox hörmətli Mehriban xanım, sizi bu müqəddəs Qarabağ torpağında, Füzuli rayonunda görməkdən çox sevincliyik və qürurluyuq. Qarabağ torpağı Azərbaycan mədəniyyətinə, musiqi mədəniyyətinə çox böyük simalar bəxş etmişdir. Xanəndələr, musiqiçilər, ifaçılar, bəstəkarlar, həmçinin Füzuli rayonu. Tək bir insanın adını qeyd etmək kifayət edər ki, bax, bugün tədris olunan Azərbaycan muğamının proqramının müəllifi, ustad sənətkarımız Seyid Şuşinski məhz bu rayonun, Füzuli rayonunun evladıdır. Biz də gözümüzə açıb elə bu muğam musiqisi ilə, xalq musiqisi ilə eşitmişik və tərbiyələnmişik və bu mühitdə formalaşmışıq. Əlbəttə ki, bu günlərin bizim muğamımız çox böyük nailiyyətlər əldə eləyir. Bu da sizin, bizim muğamımıza və təbii ki, Mehriban xanımın xüsusi qayğısı ilə biz bunu daim hiss edirik və bu danılmaz bir faktdır. Hələ bu işğal altında olarkən bizim torpaqlarımız, bu Qarabağ torpaqlarında muğam mərkəzlərinin tikilməsi, bilirsiniz ki, Füzulinin yoxluğu zamanı Horadiz bizim şəhər statusu verildi və orada muğam mərkəzinin tikilməsi və digər bizim Ağdamda, Ağcabədədə tikilməsi bu böyük bir rəmzi məna daşıyırdı və bu muğam ifaçılığına, muğam sənətinə və eyni zamanda yeni yaranan muğam ifaçılarına çox böyük stimul verdi. Bir də mən ona görə qürurluyam ki, mənim sizin tapşırığınızı əsasən sərəncamınızla tikilən, yəni zəfər yolu, mənim atamın, anamın doğulduğu kənddən başlayır. Məhz Əhməd Bəyli Mahmudlu ki kəndində. Mən çox sevincliyəm, hər zaman da hər yerdə deyirəm. Və bu, mənim uşaqlığım burada keçib. Mən buralarda çox oynamışam, çox gözəl günlər görmüşük. Və bundan sonra da gözəl günlər görəcəyik. Biz buna inanırıq, necə həmişə sizə inanmışıq. Və mən çıxışımın sonunda, Cənab Prezident, bir şey toxunmaq istəyirəm ki, bu yaxınlarda siz bizim bir qardaş Türkiyə kanallarının birinə müsahibə verərkən söylədiniz ki, mən o torpaqlara, işğaldan azad olmuş torpaqlarımıza gedərkən insanların gözləri ilə ora baxıram. Çünki onlar orada yoxdur, amma mən oradayım, oraları görürəm və onların gözlərində hər zaman mən qəm-kədər görürdüm. Və bu sözlər sözün düzü hamımızı çox duyğulandırdı və eyni zamanda qürurlandırdı.
Biz fəxr edirik ki, bizim sizin kimi liderimiz var, Ali Başkomandanımız var. Buna görə Azərbaycan xalqı sizlə qurur duyur. Qarabağ cəmaatı qurur duyur. Füzulilər sizlə fəxr edir və qurur duyur. Və buna görə bu, bu günlərim işğaldan uzadılmış bu Füzuli torpağında olmağımızın, onun bir iliyini qeyd etməyimizin səbəbkarı sizsiniz. Və heç zaman unudulmayacaq şəhidlərimizdir və qəhrəman igid qazilərimizdir. Buna görə sizə çox təşəkkürümüzü bildiririk. Çox sağ olun, var olun. Allah sizi qorusun. Qarabağ Azərbaycandır. Daha sonra Ada Universitetinin Hüquqşünaslıq Fakültəsinin tələbəsi Aysel Cəfərli çıxış etdi. Möhtərəm Prezident və hörmətli Mehriban xanım, bugün sizin qarşınızda bir tələbə kimi, xüsusilə də zəfər salmış ölkənin tələbəsi kimi çıxış edirəm. Bu çox şərəfli və qürur vericidir. Doğma yurdumun adını yüksəklərə qaldırmaq nəinki mənim, hər birimizin vətəndaşlıq borcudur. Xüsusən də ağır pandemiya dövründə. Bilirik ki, bu xəstəlik qlobal bir problemdir və Azərbaycan onunla ən yüksək səviyyədə mübarizə aparır. Mən inanıram ki, biz bu xəstəliyə qalib gələcəyik. Çünki biz 2-ci Qarabağ müharibəsinin qalibləriyik. O müharibə ki, biz 44 gün ərzində öz şücaətimizi, qəhrəmanlığımızı bütün dünyaya göstərdik və burada biz də varıq dedik. Düzdür, Qarabağı görməsəm də səsin soranı çox eşitmişəm. Və tarixə nəzər salsaq, oranın necə möhtəşəm yerlər olduğunu, elə buna görə də basqınlara məruz qaldığını şahid olaraq. Məsəl üçün, 1993-cü ilin sonlarında Qarabağın çox hissəsi ermənilər tərəfindən zəbt olunmuşdu. Lakin, ümumili liderimiz Heydər Əliyev hakimiyyətə gəldikdən sonra Azərbaycan həm daxili, həm də xarici həyatında mühüm irəliləyişlər oldu. Buna 1994-cü ilin yanvarında baş tutmuş Horadiz əməliyyatını nə göstərsək, məncə tam yerinə düşər. Çünki Horadizin bugünkü gözəlliyi bütün hər kəsi valeh eləyir. Və Azərbaycan sürətlə inkişaf eləyirdi, eləcə də digər ölkələr arasında tanınmağa başlayırdı. Əfsuslar olsun ki, 2003-cü il 12 dekabrda biz ümumili liderimizi itirdik və xalqımız dərin kədərə qərq oldu. Lakin cənab prezidenti, prezident seçəndən sonra xalqımız yenidən dirçəlməyə başladı, Azərbaycan yenidən inkişaf eləməyə başladı. Mən əminəm ki, qəlbimizdə yaşatdığımız ümumili liderimiz Heydər Əliyev, əgər Azərbaycanı hal-hazırda görsəydi, necə sürətli inkişaf elədiyinin, əmin əllərdə olduğunun və ən əsası Qarabağımızı aldığımızın şahidi olar və sevinib fərəhlənərdi. Təbii ki, bunlar sizin düzgün mövqeyinizin və uzaq görən siyasətinizin nəticələridir. Unutmaq olmaz ki, torpaq su ilə qarşanda palça olur, qanla qarşanda vətən. Buna görə Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa və digər əsgərlərimizə uzun ömür diləyirəm. Və sizə çox təşəkkür edirəm ki, bu sevinci bizə yaşatdınız. Eyni zamanda şəhid ailələrinə və qazilərə göstərdiyiniz dəstəyə görə də sizə öz minnətdarlığımı bildirəm və bunu da vurğulamaq istəyirəm ki, məcburi köçkün ailələrin göstərdiyiniz dəstək də danılmazdır. Çünki neçə-neçə tələbənin ödənişini qarşılamağımızın şahidiyik və o tələbələrdən biri də mənəm. İllərdə xəyalını qurduğum yüksək təhsil imkanına malik Ad Universitetinə bu il qəbul olmuşam və eyni zamanda prezident təqaüdünə layiq görünmüşəm. Bunun üçün sizə çox təşəkkür edirəm. Və məqsədim gələcəkdə üzün görmədiyim, işləndə, yəni azad olmasını işləndə çövrəli bağladığım Füzuli rayonunda hüquqşünas kimi fəaliyyət göstərməkdir. Dinlədiyiniz üçün təşəkkürlər. Sonra Füzuli rayon Aqsaqqallar Şurasının sədri Zülfüqar Əliyev çıxış etdi. Möhtərəm cənab prezident, hörmətli Mehriban xanım, Azərbaycan xalqına ilk qələbə sevincini Ulu Öndər, fenomen şəxsiyyət Heydər Əliyev cənabları Ali Başkomandan olduğu dövrdə yaşatdı. İkinci qələbə sevincini də yenə Füzuli cəbhəsində hörmətli prezidentimiz siz yaşatdınız. Üçüncü qələbə sevinci də yenə Füzulidən başladı. Bunu da 44 günlük 21-ci əsrin müharibəsini apararaq siz bu sevinci bizə yaşatdınız. Buna görə də sizə çox sağ olun, çox ömrünüz uzun olsun deyirik. Bu tərəfə uçan quşlara həmişə biz həsəd aparardıq. İndi sizin saldığınız o zəfər yolu ilə, o Şüşə kimi yolla biz Şuşaya gedirik, Füzuliyə gəlirik. Şuşada festivallar keçirdirik. Xarı Bülbül festivalını keçirdirik. Vaqifin poeziya günlərini keçirdirik. Üzeyir Hacıbəylinin musiqi festivalını keçirdirik. Mehriban xanımın dəstəyi ilə Heydər Əliyev fondunun hesabına bizim orada müqəddəs məscidlərimiz, yuxarı Gövhər ağa məscidi, aşağı Gövhər ağa məscidi, Saatlı məscidi, Xalça muzeyimiz, Şəkil qalereyamız təmir olunub vətəndaşların istifadəsinə verilmişdir.
Bütün bunlara göre size öz minnettarlığımızı bildiririk, Möhterem Prezidentimiz. Füzuli rayonu ile Bakının arasındaki mesafeni siz 30 dakikaya yendirmişsiniz. Beynəlxalq havalimanı tiktirməklə. Çok sağ olun. Bu havalimanı, mən deyirdim ki, Füzulinin simvoludur. Füzulinin açarıdır. Füzulilər sizi çok sevir. Möhterem Cənab Prezident, 2003-cü ildə Füzulilər öz yekun sözünü deyib, yekun qərarını verib. Siz bizim əbədi prezidentimizsiniz. Biz o vaxtı düzgün seçim eləməsəydik, bugün biz burada görüşə bilməzdik. Allah sizi qorusun, Allah sizə can sağlığı versin. Azərbaycanın gələcəyi naminə sizə uğurlar arzulayırıq. Çox sağ olun. Çox sağ olun, əziz dostlar. Xoş sözlərə görə sizə minnətdaram. Təkcə bir şey əlavə etmək istərdim ki, bu bizim hamımızın qələbəsidir. Çünki Azərbaycan xalqı yorulmadan bu qələbəyə doğru addımlayırdı. Hər birimiz hələ öz yerində öz töhfəsini ümumi qələbəmizə, ümumi inkişafımıza verərək bu günü, bu müqəddəs günü yaxınlaşdırırdıq. Və təsadüfi deyil ki, İkinci Qarabağ müharibəsi, bizdə vətən müharibəsi adlandırılır. Çünki hər birimiz, hər bir Azərbaycan vətəndaşı bugünə ki, səbirsizliklə gözləyirdi, bugünə inanırdı, eyni zamanda öz əməyi ilə bugünü yaxınlaşdırırdı. Və bizim üçün, xalqımız üçün torpaqlarımızın azad olunmasından daha vacib məsələ heç vaxt olmamışdır. Və mən hesab edirəm ki, qələbəmizin əsas amillərindən biri də məhz budur. Çünki biz Qarabağı unutmadıq. Biz o vəziyyətlə barışmadıq. Halbuki bizə deyilirdi ki, artıq reallıqla gərək hesablaşasınız. Siz birinci müharibədə, yəni 90-cı illərdə məğlubiyyətə uğramısınız. Siz gərək, bax bu, indi vəziyyətlə barışıb ermənilərlə kompromisa gedəsiniz, dil tapasınız. Mənim mövqeyim bəllidir. Mən bu mövqeyi həm ölkə daxilində, həm beynəlxalq tədbirlərdə, bütün kürsülərdə çıxış edərkən bəyan edirdim ki, biz heç vaxt barışmayacaq. Və mənə güc verən məhz xalqımızın əzmkarlığı idi. Çünki xalqımız barışmadı. Və bu torpaqları görməyən, görün, cavan qız hansı sözlər deyir. Bu torpaqları görməyən cavanlarımız ölümə gedirdi bu torpaqlar uğrunda. Bu yəni xalqımızın bir də böyüklüyünü göstərir. Müharibələr çox olub tarixdə, münaqişələr olub. Elə hallar olub ki, xalqlar bu istila ilə, işğalla barışmış olublar. Boyunlarını büküb əyilmiş olublar. Amma bizim xalqımız həmişə başını dik tutub. Həmişə biz bir arzu ilə, bir fikirlə yaşamışdır ki, gün gələcək, biz ədaləti bərpa edəcəyik. Xalqımızın üstündən o məğlub edilmiş sözü atacağıq və qürurlu xalq kimi, müzəffər xalq kimi yaşayacaq və bu gün gəldi. Əgər xalqımız buna inanmasaydı, əgər cəmiyyətimiz bizim bu sahədəki siyasətə dəstək olmasaydı, müharibəni bu nəticələrlə başa vurmaq çox çətin olardı. Ona görə bizim hamımızın qələbəsidir, hamımızın təntənəsidir. Və əlbəttə ki, bir çox faktorlar, bir çox amillər bu haqda artıq danışılıb və deyiləcək kitablarda, məqələlərdə, elmi araşdırmalarda deyiləcək qələbəmizi şərtləndirən amilləri nəzərə alaraq, amma bunların arasında başlıca hesab edirəm ki, məhz əyilməz ruhumuz və vətənpərvərliyimiz. Məhz bu bölgədə bizim cavanlarımız, cavan əskər zabitlərimiz ölümə gedirdi. Bütün o mövqələrdə, o dağlıq mövqələrində ermənilər yerləşmişdir. Onlar orada istehkamlar qurmuş, 30 il yerləşmiş, bunkerlər, uzun müddətli atış nöqtələri. Biz isə, necə deyərlər, düzənli olan yerdən o təmas xəttini
keçerek, o istihkamları yararak gedirdi, ölüme gedirdi bizim gençlerimiz. Ona göre birinci faktör, birinci amil vətənpərvərlik, vətənə olan sevgi, məhəbbət və bu faktör bizim xalqımızı bundan sonra da yenilməz xalq kimi yaşadacaq. Və əsas vəzifəmiz, əlbəttə torpaqlarımızın qurulması, bərpası öz yerində, əsas vəzifəmiz gəncləri bu vətənpərvərlik ruhunda böyütməkdir. Çünki bu olmasa, onda bizim arzularımız yarımçı olacaq. Vətənpərvərlik olsa, vətənə bağlı olsa, heç bir qüvvə bizim qabağımızda dura bilməz. İndi bizi həm müharibədən əvvəl, həm müharibə zamanı, həm də bəziləri müharibədən sonra hədələməyə çalışırdılar və çalışırlar. Amma bütün bu səylər puça çıxdı. Çünki heç kim bizim iradəmizi əyə bilməz. Biz öz layiqətimizi, öz qürurumuzu, öz müstəqilimizi heç kimə güzəştə getməyəcək. Bunu hər kəs bilsin. Və bizi hədələməyə çalışanlar, indi haradadırlar, hər kəs görür. Hamı üçün dərs olmalıdır, ibrət olmalıdır. Azərbaycanla, diktat dili ilə, hədə qorxu dili ilə heç kim danışa bilməz. Mən bir daha sizi bu müqəddəs gün münasibəti ilə, Füzulinin azad olunması günü münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı arzulayıram. Arzu edirəm ki, tezliklə bax, bu gözəl diyarı biz quraq, bərpa edək və sizinlə burada elə çox-çox görüşəcəyik. Bir daha sağ olun.